Asan xidmətinin sədri Ülvi Mehdiyevin rəhbərliyi etdiyi nümayəndə heyəti İndoneziya Respublikasının inzibati və bürokratik islahatlar naziri Abdullah Azvar Anasın dəvəti əsasında bu ölkəyə səfər edib. Nümayəndə heyəti İndoneziya Respublikasının vitse-prezidenti Maruf Amin tərəfindən qəbul edilib. Vitse-prezident Banyuwangi əyalətində açılmış ilk dövlət xidmətləri mərkəzindən sonra İndoneziyada artıq 200-dən çox mərkəzin açıldığını və bu sayın 500-ə qədər artacağını bildirib. İndoneziya Azərbaycanın asan xidmət modelini tətbiq edib. Biz bu sahədə əməkdaşlığımızı davam etdirəcəyik. Təşəkkür edirəm. Səfər çərçivəsində Ülvi Mehdiyevlə İndoneziyanın inzibati və bürokratik islahatlar naziri arasında da iki tərəfli görüş keçirilib. İndoneziyalı nazir hazırda ölkəsində asan xidmət modeli əsasında yaradılmış 200-dən çox vətəndaşlara xidmət mərkəzinin fəaliyyət göstərdiyini bildirib. Asan xidmət bizə dövlət xidmətlərinin inkişafı sahəsində böyük dəstək verməkdədir. Azərbaycanda mövcud olan dövlət xidmətlərinin çatdırılması modeli dünyanın ən qabaqcıl modellərindən biridir. Biz vətəndaşlar üçün göstərilən xidmətlərin inkişafı sahəsində Azərbaycanın təcrübəsindən və tətbiq olan innovasiyalardan çox şey öyrənirik. Və mən çox şadam ki, cənab sədr bununla əlaqədar olaraq İndoneziyaya səfər edib. Bu, İndoneziya üçün əla bir fürsətdir. Əminəm ki, bu səfər İndoneziya üçün faydalı olacaq. Görüş zamanı Azərbaycan Respublikasının prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyi ilə İndoneziya Respublikasının İnzibati və Bürokratik İslahatlar Nazirliyi arasında mütərəqqi dövlət xidmətlərinin göstərilməsinə dair əməkdaşlıq haqqında anlaşma memorandumunun icrası çərçivəsində fəaliyyət planı imzalanıb. İndoneziya Respublikasının paytaxtında həyata keçirilən Jakarta ağıllı şəhər layihəsi ilə tanışlıq və şəhər rəhbərliyi tərəfindən təqdimatda baş tutub. Nümayəndə heyətinin İndoneziyaya səfəri davam edir.